Ölkəmizdə dəri xəstəliklərinin yaranma səbəbi ekoloji faktor, ətraf mühit və stresdir. Bu sözləri Səhiyyə Televiziyasının xüsusi buraxılışının qonağı olan Azərbaycan Dermatologiya Assosiasiyasının sədri, tibb elmləri doktoru Sənan Kərimov deyib. Və Azərbaycana xas olan qan qohumluğu da buradan çox böyük əhəmiyyəti var. Və bizim iqlimdə daha çox yayılan xəstəliklər psoriazdır, pulu dəmirov, atopik dermatitdir. Ala xəstəliyidir, alopeciyalardır, ekzemalardır, göbələk xəstəlikləri çox yayılmışdır. Axır zamanlar bu COVID dövründən sonra bir çox xəstəliklər müalicəsi çətinləşir. Çünki immun sistemi gərgin olub bu neçə il dövründə, COVID dövründə. Ona görə biraz onların müalicəsi də biraz çətinləşir. Həmçinin dermatoloq dərinin təravətli qalması üçün əsas qidalardan da bəhs edib. Qidalanmaqda nəsə məhdudiyyət qoymaq, ancaq xəstəliyə aid ziyanlı qidanı məhdudlaşdırmaq olar. İnsan gərək hər tərəfli qidalansın. Qidalanmağı rəngbərəng olsun. Bir ancaq tərəvəzlə qidalanmaq, ya bir ət məhsulları ilə, ya bir meyvə ilə qidalanmaq düzgün deyil. Qidalanmaq mütləq gərək zəngin olsun. Çünki bir qidada zülal var, hansı ki bizim bir dərimizə yoxdur, orqanizmimizə lazımdır. O birilərdə karbohidratlardır, başqalarında lipidlərdir, yağlardır, yəni zəngin olmalıdır. Xüsusilə fast food adlandırdığımız qidalardan uzaq olmalıyıq, çünki onların tərkibində insan orqanizminə kifayət qədər zərərli olan maddələr var, deyə Sənan Kərimov bildirib.